Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Azərbaycanla bağlı korrupsiya ittihamlarına dair daha bir araşdırma dərc olunub. OCRP-nin yeni təhqiqatı Silkway şirkətinin ABŞ-dan kredit zəmanəti, hərbi kontraktlar və təyyarələr almasından bəhs edir. Araşdırmada qeyd olunur ki, 2005-ci ilin sonunda ABŞ hökuməti ilə müqavilə əsasında Silkway Airlines Əfqanıstana yerləşdirilmiş Amerikan hərbi qüvvələrinə silah-sursat və digər materiallar daşıyıb. Silkway ABŞ Müdafiə Departamentinin nəqliyyat komandanlığı ilə dəyəri azı 400 milyon dollar olan müqavilə imzalayıb. 2014-cü ildə ABŞ-ın İxrac İdxal Bankı isə Silkway şirkətinin Boeing-dən 3-747-8 tipli yük təyyarəsi almasına 420 milyon dollarlıq kredit verib. Zəmanətçi isə Azərbaycanın Beynəlxalq Bankı olub. İqtisadçı Zöhrab İsmail hesab edir ki, bu araşdırma Beynəlxalq Bankın niyə böhranla üzləşmə səbəblərinə işıq salır. Stat. Bu cür əməliyyatların nəticəsidir ki, Beynəlxalq Bank bir neçə il öncə böhranla üzləşdi. Milyardlarla dollarlıq borcu çıxdı və borcu dövlət ödədi. Azərbaycan dövlətini idarə edənlər Dövlət Bankını bu cür istismar edirlər. Beynəlxalq Bank onların biznes layihələri üçün təminatçı rolunu oynayır. Sonra da zərəri sadə vətəndaşlar ödəyir. Statın sonu. OCRP-nin redaktoru İlya Lazovski deyir ki, bütün bu sövdələşmələrdən Azərbaycanın birinci ailəsi qazanıb. Stat. Azərbaycanın birinci ailəsi siyasi və iqtisadi sahələrdə, ümumiyyətlə demək olar ki, bütün sahələrdə dominantdır. Bundan öncəki araşdırmalarda da olduğu kimi, burada da əsl sahiblərin adı offshore şirkətlərinin arxasında gizlədilib. Biz şirkətin əsl sahiblərini sənədlərlə sübutə yetirə bilməsək də, bir çox faktlar göstərir ki, bu sahə də birinci ailənin insarındadır və onlar xeyir götürürlər və ya keçmişdə götürüblər. Statın sonu. İlya Lazovski yada salır ki, İlham Əliyevin kiçik qızı Arzu Əliyeva Silkway Bankın təsisçilərindən biri olub. 2017-ci ildə bankın səhmdarları dəyişdirilib. Başqa sözlə, bütün bu şirkətlər Silkway-in çətiri altında olub. İqtisadçı Zöhrab İsmaila görə bu araşdırma adı korrupsiya ittihamları ilə bağlı hallandırılan bir şirkətə ABŞ hökumətinin himayəsini göstərir. Stat. Son illər Azərbaycanda vətəndaş cəmiyyətinin, müstəqil medianın boğulmasına, insan haqlarının pozulmasına qarşı ABŞ və Qərb dövlətlərinin prinsipial mövqe tutmamasının bir ucu gəlib bura çıxır. Çünki burada müxtəlif Qərb ölkələrinin iqtisadi maraqları var. Statın sonu. Araşdırmanın müəllifi Silkway şirkətinə və Azərbaycan hökumətinə sorğu ilə müraciət etsə də, hər hansı bir cavab ala bilməyib. 2010-2011-ci illərdə ABŞ-ın Azərbaycanda səfiri olmuş Matthew Braza, Amerika dövlətinin adı korrupsiyada hallanan, sahibləri gizlədilən bir şirkətlə əməkdaşlığı haqda sualı belə cavablayıb. Stat. Silkway Azərbaycan-Orta Asiya marşrutunda vacib tərəfdaş olub. Əfqanıstana qeyri-döyüş materiallarının üçdə biri bu marşrutla daşınıb. ABŞ ordusu düzgün olaraq diqqətini demokratiyaya deyil, təcili əməliyyat təchizat ehtiyatlarına yönəldib. Statın sonu.